İlkin müəllim, Leyla xanımı eşitdik. Bu məsələni necə şərh edərdiniz? Bu sülh anlaşmasının alacaqsa təməl şərtləridir. Yəni bütün şərtlər deyil, təməl şərtlər. Yəni olmazsa olmazdır. Yəni onlardan biri olmayacaqsa zaten bildirilən də odur ki, onlardan biri olmayacaqsa anlaşma da baş tutası deyil. Və o şərtlərin hamısı beynəlxalq hüquqda çoxdan təsbit olunub. Ərazi bütövlüyü, sərhədlərin toxunulmazlığı, dövlətlərin bir-birinin suverenliyini tanıması, siyasi müstəqilliyə qarşı çıxmaması, bir-birinə ərazi iddia irəli sürməməsi, gücdən istifadə etməməsi, güclə hədələnməməsi. Bunlar hamısı beynəlxalq hüququn təməl prinsipləridir. Onsuz zaten dövlətlərin beynəlxalq hüquqda varlığı da mümkün ola bilməz. Və təbii ki, əlavə onlardakı şeydir, yəni o sərhədlərin delimitasiyası, bu haqda çox danışılıb, elə sizin proqramınızda da demarkasiyası və ticarət xətti yollarının, kommunikasiyaların açılması. Bunlar sadəcə təməl şərtlərdir, təkrar edirəm. Bunların üzərində danışıq təklif edir Azərbaycan tərəfi, çünki anlaşılan olur ki, elə şərtlərdir ki, onları heç rədd etmək də mümkün deyil. Yəni, hansı ağılla bunu Ermənistan rədd edəcək və yaxud rədd edərək nə deyəcək, o da bir anlaşılmı. Amma o edəcəksə, onda deməli, anlaşma da baş tutmayacaq, heç danışıq da getməyəcək. Elki mənim, Ermənistan tərəfinin artıq cavabı var və cavab təxminən belədir ki, Azərbaycanın təklifinə cavab olaraq Ermənistan tərəfi təklif edir ki, Azərbaycan və Ermənistan arasında birbaşa danışıqlar təcrübəsi olmadığına görə biz Minsk qrupuna müraciət edək ki, Minsk qrupu girsin araya. Minsk qrupunu indi heç bir şəhərdə yığmaq mümkün deyil, o ki, qaldı bir otaqda. Mümkün olmaz. Həmsədr ölkələrini nəzərdə tutur. Ermənistanın bu cavabı nədən xəbər verir? Bir nəticə çıxartmaq üçün əsas ola bilərmi bu? Ermənistanın olan yerinə güman etmək asan deyil. Məncə, biz özümüzü heç bu gümanlardan yormayaq. Çünki biz öz mövqeyimiz var, haqlı mövqeyimiz var və bütün dünya bunu bilir. Amma nəsib üçün madəm ki, sualı verir. Gümanım budur, yanıla da bilərəm. Ermənistanın daxili siyasi vəziyyəti. Çünki bilirsiniz ki, Paşinyana müxalifətdə olan partiyalar dəfələrlə elan ediblər ki, Paşinyanın Azərbaycanla imzaladığı sülhü tanımayacaqlar. Düzdür, bunun hüquqi baxımından elə bir anlamı yoxdur, amma hər halda daxili böhran yarana bilər. Ondan sonra o sülh anlaşması parlamentə gələr, ratifikasiya üçün orada kim bilir səslər necə bölünəcək. Paşinyan əlbəttə ki, belə şeylərdən ehtiyat edir. Mən bunu mətbuatdan filandan bilmirəm. Mən Viyana'da biz görüşəndə erməni siyasətçiləri ilə, orada üç partiya rəhbəri vardı, üçü də müxalifətdədir Paşinyana. Üçü də dedi ki, biz bunu qəbul etməyəcək. Deyirlər, bəlkə də mövqələri dəyişir, amma hər halda gümanlardan biri budur məncə. İkinci, təbii ki, vaxt uzatmaq və bilirsiniz ki, bu saat hadisələr elə cərəyən edir ki, bilmirsən kim kimi müttəfiqidir, kim kimi dəstəkləyir. Kim necə davransın ki, sonra da daha az ziyanla çıxsın beynəlxalq təşkilatlarda və s. Ona görə bu da var, güman ki, çünki Rusiya ən azından rəsmən Ermənistanın təhlükəsizliyinə məhsul bir dövlətdir, ən azı ODKB-də bunlar. Amma bundan sonra nə anlamı olacaq da, o da bir ayrı məsələ. Amma hər halda güman edirəm Ermənistanda bunu da hesablayırlar. Çünki bir yandan Paşinyanlı qərb yönümlü olmağa, siyasəti yürütməyə çalışır. O bir yandan Rusiyadan çox asılıdır. Rusiya ilə qərb isə baş-başa gəlib və artıq çox ağır nəticələr törədir bu Rusiya üçün. Ona görə burada yəqin ki, həm vaxt uzatmaq, həm daxili siyasi səhnədə bir aydınlıq gətirmək, həm Azərbaycanı ola bilsin gələcəkdə Azərbaycan üçün hansısa çətinliklər yaranacaqsa onlardan faydalanmaq. Bir neçə belə güman ola bilər. İlk ağılıma gələnləri budur. Elki, mən müzakirəm bu anına qədər gəldi, çıxdı ki, Ermənistanın bu cavabı ən azından vaxt udmaq və bəlkə vəziyyət dəyişdi, bəlkə yenidən nəsə baş verdi dünyada ki, əvvəlki vəziyyətə yaxınlaşdı və yaxud da ki, Ermənistana əlavə haradansa dəstək aldı. Azərbaycan nə etməlidir bu şəraitdə? Yəni, Ermənistan buna qalsa, bu oyunları təxminən bir 30 il oynayıb. Biz Minsk qrupu ilə bağlı bütün tariximizdən bunu görmüşük və bu oyunları gedib. Azərbaycan elə davam eləməlidir getdiyi yolu. Biz indi bilirsiniz ki, əsas strategiyamız son qalan o hələ nəzarətimizdə olmayan torpaqları nəzarətimizin altına keçirməkdir. İndi orada Rus qoşunları yerləşib, anlaşmaya görə 2025-ci ilə qədər, amma bu gedişlə 2025-ə qədər də qalmaya bilərlər. Bu da var, ona hazırlaşmaq lazımdır. Sonra görürsünüz ki, atışma var, ermənilər oradan hələ də atırlar və yeri gəlmişkən bu Rusiyanın özünə qoyduğu o sülh məramlı adın
layiqincə yerinə yetirmədiyi, o funksiyanı yerinə yetirmədiyini də göstərir. O isə bizə hüquq əsas verir ki, biz əslində orada hərbi əməliyyat da keçirə bilərik, çünki atırlar axı. Özü bizim ərazimizdən atırlar. Yəni bu artıq biz prinsipcə heç başqa dövlətin ərazisinə də soxulmuş olmuruq bununla. Odur ki, bu bizim tam hüququmuzdur və indi orduya əmri Ali Başkomandan verir təbii ki, indi o əmr veriləcəksə, orada o funksiyanı yerinə yetirəcək. Zatən onsuz da elə gedirdi o 44 günlük savaşda, vətən müharibəsində ordumuz halal olsun o torpaqları azad edirdi, oranı da azad edəcəkdi. Təhlükəsizlik inşallah edəcək. Əlbəttə ki, edəcək. Təhlükəsizlik tədbirləri görülməlidir orada. Hazırda orduda gedən islahatlar da təxmini o istiqamətdə gedir. Mən sadəcə olaraq bu mövzunu daha çox sizə bıraxıram. Siz hazırda biz son bir ildə gördüyümüz silahlar ilə siz dediyiniz, misal üçün, komando qüvvələrinin yaradılması. Elədir, özü də harada, Hadrutda. Hadrutda yaradılmaq, Hadrutda oturmurlar, Laçındadırlar. Təlim mərkəzləri orada. Yəni, bunun özü də bir görkdür də. Yalnız bir hüquqi əlavəm var. Əslində, Azərbaycanın hələ ki nəzarətimizdə olmayan torpaqda hərbi əməliyyat keçirmək haqqı, O sənədə görə deyil. O sənəd obzada olmasa da o haqqı əlavə deyirəm, onu da əlavə edirəm. Amma o sənədə görə biz başqa şey eləyə bilərik. Biz Rusiyaya irad bildirə bilərik. Hətta onun vaxtından əvvəl çıxmasını da tələb edə bilərik. Bu anlaşmada yazılıb ki, 6 ay öncədən tərəflərdən biri tələb edə bilər bu sülh məramlarının getməsini. Amma o şərtlər altında 6 ay müddəti keçərlidir ki, ona qədər sülh məramlılar öz funksiyasını yerinə yetirir. Bütün maddələri üzərinə götürdüyü öhdəlikləri icra edir. Rusiya bunu eləmir. Hətta anlaşmada olmayan şeyləri eləyir. Orada infrastruktur qurur, məktəb, nə bilim, kilsə, filan. Anlaşmada elə şey yoxdur və sülh məramlının missiyası da bu deyil. Və əgər onları ya da ki ermənilər hələ tərk silah eləməyiblərsə, 2 il keçib, bunda daha nə oturublar ki orada? Biz deyə bilərik ki, sən məhcə öz funksiyanı, üzərivə götürdüyün funksiyanı icra eləmirsən. Ona görə necə gəlmişdin? Eləcə də çıx, razıyım, mənə təhvil ver. Amma ilk mən... Bütün bu deyilənlərdən məndə belə bir qənaətə gəlirəm ki, ermənilərin əlkönlü edə biləcəyi müddət ya bitib, ya da onun bitməyinə çox az bir zaman qalıb. Nə qədər? Zaman bitə bilər, amma ermənilərin də bunu anlaması lazımdır. Faktlar yalnız maddi faktlar deyil, mental faktlar da var. Məsələn, biz çox deyə bilərik ki, ermənilər yanlış düşünür. Amma adam düşündüyünə inanır, onun üçün bu faktdır. Onların ən böyük problemi elə odur. Odur. Yəni ona görə 30 il zaman obyektiv ölçüdür, amma ermənilərin öz... Bir də bir şey demişsən, Murad. Orada həm də Heydərə bənin sözünə qüvvət və sualınızın davamı olaraq. Azərbaycan sanki çeşidli jestlərlə Ermənistana, indi bunu xəbərdarlıq mı deyək, yaxud bildirmək mi deyək, göstərir ki, həqiqətən də Azərbaycan variantları çoxdur. Məsələn, Ermənistan Rusiyaya güvənirdi də həmişə. İlham Əliyev Moskvaya getdi. Moskva bəyənilməsi imzaladı və sən göstərdi ki, bu da sənin güvəndiyin Rusiya. İrana güvənirdi ticari, iqtisadi yollara görə. Getdi onunla anlaşdı, dedi ki, bu da sənin güvəndiyin İran. Özdə bu bizim Naxçıvan açılacağımız İran ərazisindən keçəcək dəhliz, həm də İranın Ermənistana gedən yolundan kəsir haradasa. Ki, o da ermənilər üçün bir ayrıca qıcıqdır. Çünki yaxınlaşma davam edərsə, bilmək olmaz hansı şey deməli, fəsadlar törədə biləcək Ermənistan. Çünki Ermənistan İrana çox güvənib, həqiqətən bütün bu illər ərzində ticari baxımdan. Faktik olaraq yeganə yoluydu da. Biraz Gürcüstan-Rus müharibəsindən sonra yuxarı yol biraz əngəlləndi. Bizdən zaten yoxdur, Türkiyədən də yoxdur. Bir dənə İran idi effektiv çalışan bunun iqtisadi ticarət yolu. Biz oradan da kəsərək özümüzə bir yol açırıq. Odur ki, bu sanki Ermənistanı hər tərəfdən yalnız argumentlərlə deyil, Artıq yedirib və çox doğru dedi. Geopolitik variantlarla da əhatə almış oluruq biz onu. Ona görə ermənilərin təbii ki, anlaması lazımdır. Gecikərək, yubadaraq, lap geriləyəcəklər. Dediyim, bax, Avropa Şurasında indi Rusiyanın çıxarılması məsələsi. Müzakirə edilmişdir. Sabah, bugün mən səhər iclasda iştirak edirəm. Çıxıblar artıq deyirsən. Yox, rəsmən... Özləri çıxıb. Falsto, yox, bunu deyib, amma rəsmən Avropa Şurasına müraciət eləməyiblər çıxmağı ilə bağlı. İndi mən sözümü nəyə götürürüm? Ermənistanın orada mövqeyi, ki, Ermənistan Rusiyanın mövqeyini dəstəkləyib orada. Həm o səlahiyyətlərinin dayandırılması məsələsində, indi də bu inclasdan sonra mən bildim ki, artıq sabahda onlar Nazirlər Komitəsində Rusiyanı müdafiə edəcəklər. Və burada onların özləri Avropa Şurasında
çok büyük bir probleme salıblar. Artık orada Ermənistanın mənəvi, Ermənistandan bağlı, onun mənəvi reputasiyasıyla bağlı çok keskin fikirler seslendirilir. Biz tarafından yok. Yani bizde ne var, biz her zaman deyirik. Ama artık bu diğer deputatlar. Avropalılar. Avropalılar. Ki siz artık agresörün yanındasınız, onun tərəfini tutursunuz. Özü de agresirdir çünkü. Özü de agresirdir. Yok, şimdi bu hakkını hala koyaq bir qırağa. Tutaq ki, biz o həll elədik o məsələn Ermənistanla. Ama onlar çok, özde kim eləyir bunu? Bunu Koçerən eləmir, bunu Paşinyan hükümet eləyir. Yani çok büyük problem de onlar için. Bilsiz. O, şey dediniz ha, yani seçim. O da çok ağır seçimdir. Mesele... Çok zaman hiç biz ona nəzər eləmirik ama içeride olduğum ki, mən görürüm oradaki. Yani Ermənistanın...